Göysay sakin olan yeni yetimə Goran Boy da bədbəxt hadisə nəticəsində dünyasını dəyişib. Xoşa gəlməz hadisə rayonun Xankərvənd kəndində qeydə alınıb. Göysay rayon sakini 2008-ci il təvəllüdlü Sadiq Qurbanov kənddə yerləşən bir neçə idarənin yerləşdiyi inzibati binanın damından yıxılıb. 15 yaşlı yeni yetmə Xankərvənd kənd mədəniyyət evinin içərisinə düşərək hadisə yerində dünyasını dəyişib. İlkin məlumatlara görə yeni yetmə binanın damına çıxaraq oradan quş peyni topluyurmuş. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır. Elvin Qudrətov, Rahim İbrahimoğlu, Bugün informasiya proqramı üçün.